İsmaillı sakininə öldürüb meydanı yandırmaqda təqsirləndirilən Elvin Əliyev və Ümidvar İbişova hökm oxunub. Məlum cinayət işi ilə bağlı Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Səbul Hüseynovun sədrliyi ilə keçirilən son prosesdə Ümidvar İbişov 17 il 6 ay, Elvin Əliyev isə 17 il 9 ay 15 gün müddətinə azadlıqdan məhrum edilib. Prokuror Orxan Kəngərlı məhkəmədən hər iki təqsirləndirilən şəxsin 20 il müddətinə azadlıqdan məhrum edilməsini istəmişdi. Qeyd edildik ki, ittihama görə 2020-ci il martının 28-də İsmaillı rayonu arasında Normalın insan skeletinin aşkar edilməsi ilə bağlı Rayon prokurorluğunda cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. İstintaq aparılsa da məğdinin şəxsiyyətini və cinayəti törətmiş şəxsin və ya şəxslərin müəyyən edilməsi mümkün olmadığından iş üzrə icraat dayandırılıb. Lakin sonradan Baş prokurorluqda iş üzrə icraatın dayandırılması haqqında qərar ləğv edilib və istintağın davam etdirilməsi Baş prokurorluğun kriminalistika və informasiya texnologiyaları idarəsinə həvalə olunub. Aparılan istintaq hərəkətləri və əməliyyat-axtarış tədbirləri nəticəsində aşkar edilən naməlum insan skeletinin 1978-ci il təvəllüdlü İsmaillı rayon sakini Rəşad Məmmədovə məxsus olması müəyyən edilib. Həmçinin məlum olub ki, 2020-ci ilin mart ayında Ümidvar İbişov və Elvin Əliyev şəxsi münasibətlər zəmininə tanışlar, Rəşad Məmmədova öldürmək barədə qabaq-zadən razılığa gəliblər. Onu narkotik qasızlığından müalicə alması üçün tibb məsəsinə yerləşdirmək adı ilə Elvin Əliyevin istifadəsində olan Hyundai markalı avtomobillə Bakı şəhərinə aparıblar. Qaradağ rayonu arasında Yasamal rayonu istiqamətində hərəkət edərkən Rəşad Məmmədovu kəmərlə boğaraq qəsdən öldürdükdən sonra cinayətin izini gizlətmək məqsədi ilə məyitini İsmailli rayonunun Tubu kəndinə apararaq orada yandırıblar. Toplanan sübutlar əsasında Ümüdvər Əbişov və Elvin Əliyev cinayət məcəlləsinin 120.2.1-ci qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən adam öldürmə maddəsi ilə ittiham edənərək bu aralarında həbs qəti imkan tədbiri seçilib.